Mən hər kəsə salamlar. Mən Riyaziyyat müəllimi Qabil Abbasov. Bu gün Riyaziyyat 2025 9 illik test toplusunun həqiqətlər mövzusunun həllinə baxacağıq. Gəlin başlayaq birinci sualdan. Birinci sualda bizə deyilir ki, 3,7 ədədi hansı uyğun olan nöqtə ədəd oxunda hansı nöqtələr arasında yerləşir? İlk olaraq 3,7-nin tam hissəsinə baxsaq 3. Tam hissəsi 3 olduğuna görə 3 və 4 ədədi arasında yerləşəcək. Belə çıxır ki, 3 və 4 arasında ədəd oxunu götürəndə 3, 4 C və D nöqtələri. 4,6 tam hissəsi 4 olduğuna görə 4, 5 D və Y. Keçək 3-cü suala. Bizə deyir ki, qarşılıqlı təsədüqlər düsturu göstərin. Şöyle təsədüqlər belədir. Tutaq ki, hər hansı A bölək B kəsrinin tərsi B bölək A-dır. Yəni məxrəc sürətlə məxrəcdə yazılır. Bunlar qarşılıqlı tərs ədədlərdir. Qarşılıqlı tərs ədədlər. Keçək variantımıza. Baxırıq görək ki, məsələn, bir tamın bu qarşılıq ədədi düzgün olmayan kəsrə çevirdikdə bizə verir 1,8-də 9 və 6-da 8. Baxır görək ki, məxrəc sürətə qalxıb, amma sürət məxrəcə yeməyib. Onun üçün bu qarşılıqlı tərs ədəd deyil. 3-də 5, 5-də 6. 3, 6. Fərqli olduğuna görə getdi. 8-də 7, bu bizə verir 7-də 8. A. Bu ödədir. Doğru cavabımız elədi C. 4. Mənfi 7,82 ədədi ədəd oxunda hansı iki qonşu tam ədəd arasında yerləşir? Şöyle, mənfidə belədir. 0 ədəd oxunda iki tərəf olur. Sağ tərəf, sol tərəf. 0-ın mərkəzi nöqtə 0-ın sağ tərəfi müsbət, sol tərəfi mənfidir. Deməli, bu ədədimiz sol tərəfdə yerləşəcək. Sol tərəfdə nə oldu? Mənfi 7 var. Şöyle, bu sol tərəfdən azalanda mənfi 1, mənfi 2. Sol tərəfə getdikcə azalır ədədlər. Sağ tərəfə getdikcə ədədlər artır. Onun üçün mənfi 7, mənfi 8 ədədlər arasında yerləşəcək. Mənfi 7 tam %82. Mənfi 8 və mənfi 7. Kiçikdən böyük yazırlar. 5-dəkinin tərsi olan ədədi göstərin. Dedik ki, tərsi sürət məxrəcə, məxrəc sürətə qalxır. Bu bizə verir 2,5. Keçdik 6-cı suala. 6-cı sualımız belədir. Mənfi 4,6 üstə gələk. Mənfi 3,5 üstə gələk 4,6. İfadəsinin qiymətini hesablayın. Şöyle, qiymətini hesablarkən ilk olaraq mötərizəni içini həll etsək elə də olar. Amma ən asan yolu belədir. Mənfi 4,6 mötərizəni açsaq, çıxaq 3,5 üstə gələk 4,6. 2 versə 4,6, 4,6. Birinin işarəsi mənfi, birinin işarəsi müsbət. Əks işarə olduğuna görə bunlar islah getdi. Qaldı geridə mənfi 3,5. Eyni qayda 7-ci sual. Özünüz yazırsınız. Keçdik 8-ci suala. Şöyle, modul. İfadəsinin qiymətini hesablayın. Yadınızda saxlayın ki, modul A ədədi həmişə müsbət ədəddir. Yəni, modulda həmişə müsbət ədəd çıxır. Müsbət. Bir modulun xassəsi var. Əgər A-da 2 dənə şərt veririk. Əgər A böyükdür 0 olarsa, elə A kimi çıxır. A kiçikdir 0 olarsa, mənfi A kimi çıxır. Yəni, A mənfi olarsa, tutaq ki, bu şərtin aralığı A daxildir, mənfi sonsuzluq 0 aralığı. Bu şərt ödəyir. Bu deməkdir. Keçdik qaydamıza, sualımıza. Bizə deyir ki, 8-ci sualımız deyir ki, 5,3 çıx 7,8 modulda. Bu bizə verir, modulda çıxanda eləyir mənfi 2,5. Modulda müsbət çıxdığına görə eləyir 2,5. Müsbət 2,5. Cavabımız Y variantı. 9-cu sual eynidir. Sizlik. 10-cu sual qarşılıqlı təsədüqlər düzgün göstər. Yuxarıda demişdik. Bu da sizlik. 11-ci sualımız belədir. Mənfi 2,1
ədəd oxunda hansı iki qonşu tam ədəd arasında yerləşir? Bayaqlar dediyimiz kimi sıfırı mərkəzi nöqtəni qeyd elədik. Tam hissələr yazdıq. -1, -2 və -3. -2-dan 3-də 1. 3-də 1 olduğuna görə, -2-dən böyük olduğuna görə, 3-ə də yaxın olduğuna görə eləyir -3, -2 arasında. Təqribi burada yerləşir. Deməli, hansı ədədlər arasında yerləşir? -3, -2. Əgər qarışıq ədədimiz, qarışıq kəsrimiz müsbətdirsə, məsələn, müsbət 2 tam 3-də 1-dirsə, tam hissəsini götürürsünüz, üstünə bir vahid gəlsiniz, 3. Yəni, hansı tam ədədlər arasında 2, 3. Yox, əgər mənfidirsə, 1 çıxırsınız, 1 çıxıb yazsınız -3, -2-nin özünü. Eləyir -3, -2. Mənfidə 1 çıxırsınız, toplamada 1 gəlirsiniz. Müsbətdə 1 gəlirsiniz tam götürəndə, hansı tam ədəd arasında yerləşəndə. Mənfidə isə 1 çıxıb götürürük. -3, -2. 12-də 4-də 3-ün tərs olan ədəd göstərin. 3-də 4. Eləyir 1 tam 3-də 1. 13-cü sual. 13-cü sualımız belədir. Hesablayaq. Deyir 2-də 1 çıx 8-də 1 böl -2 çıx 16-dan 4-də 1 böl -4-də bərabərdir. Orta məxrəcə gətirəndə mürtəzəmiz bizə verir 8-də 4 çıx 1. Mənfi olduğuna görə vururuq -2-də 1-ə. Çıx 4-də 65 vur -4-də 1 bərabərdir. Bu bizə verir 8-də 3 vur -2-də 1 çıx da eləyir. Bu bizə verir 4, 4, 16 mənfi vuran deyilədir müsbət 65-də 1 olanda 65. Eyni qaydada bu edir -16-da 3 üstə gələk 16-da 65. Bu bizə verir 16 bizə verir 16-da -3 üstə gələk 65. Bizə verdi 16-da 62. 2-yə xısar getdi 31-də bölək 8. Bu da bizə verir 3 tam 8-də 7. Cavabımız oldu 3 tam 8-də 7. 14-cü sual eynidir. Eyni qayda ilə hesablayırsınız. 15-ci sual. 15-ci sualımız belədir. Modulda kökdə 3 çıx 2 çıx kökdə 3 üstə gələk 2. Şöyle belə bu tip suallarda dedi ki, modulun içi həmişə müsbət çıxır. Moduldan həmişə müsbət çıxır. Cavabımız müsbət olmalıdır. Fikir versək, bunu əgər olduğu kimi açsaq, kökdə 3, bu deyilir kökdə 4 deməkdir uşaqlar. 2-də kökdə 4 deməkdir. Çıxmada fərq var, amma toplamada fərq eləmir. Həmişə toplama ilə müsbət eləyir. Fikir versək, 3 böyüdür 4. 4 böyük olduğuna görə bu tərsinə çıxır. Yəni 2 çıxaq kökdə 3 kimi çıxacaq. Bunu da çıxardırıq. Şöyle bu toplama olduğuna göre olduğu kimi çıxır. Kökdə 3 üstə gələk oldu deyənə. Burada çıxma var deyənə eləyir çıxaq 2 bərabərdir. 2'lər biri müsbət biri mənfi olduğuna görə getdi. Mənfi ikisi də mənfi olduğunu eləyir. -2 kökdə 3. Cavabımız elədir. -2 kökdə 3. Deyir ədəd cütlərindən hissəsi qarşılıqlı tərs ədədlərdən ibarətdir. Fikir versək, -8-də 15 edir bu. 15'də 8, 8'də 15. Deməli, biri bu. 1,5, -1,5. Bunlar tərs ədədlər deyil. Bunlar tərs ədədlər deyil, əks ədədlərdir. Bu əks ədədlər olduğuna görə bunlar getdi cavabımız. 4'də 5 ilə 0 heç bir ədəd deyil. -4 ilə -0,25 ilə -4'də 1 deməkdir. Demək, biri də 4'dür. 1, 4. İkisinin adı var. Bu 2'də 1 ilə -2. Əgər 2 olsaydı, müsbət 2 olsaydı, hə, olardı. Amma -2 olduğuna görə bu tərs ədədlər deyil. 5 də getdi. 1, 4. Cavab isə 2. Y variantı. 17-ci sual. Bəxtlə yazdığı düstur. X bərabər -x. Bir qayda yazdım sizə. A nəyə daxildir dedik? Mənfi sonsuzluqdan 0-a qədər. Eyni qaydada. X nəyə daxildir? Mənfi sonsuzluqdan 0-a qədər. D variantı. 18. Bu nə vaxt ödəyir?
Məsələn, mənfi versək, modula mənfi çıxmır axı, ona görə ödənmir. Burada mənfi olduğuna görə burada da ödənmir. Burada da mənfi var. Boş soğuluq heç olmaz. Qaldı nə? C variantı. Sıfırdan qədər versək, eyni kisə versək elə eynidir də. Moduldan müsbət çıxdığına görə cavab oldu C variantı. 19. 3 ədədin əksi ilə tərsinin fərqi. 3 ədədin əksi bizə verir -3-ü. Tərsi isə bizə verir 3-də 1-i. Bunların fərqini soruşur. Eləyir -3-də 1. Bu da bizə verir -3-də 10. Cavabımız B variantı. Eyni sualda sizlik. 21-ci sual. 21-ci sualımız belədir. -1,25 vur -2-nin kubu çıx 3-ün kvadrat ifadəsinin qiymətini hesablayın. Hesablayaq. -1,25 eləyir yəni %125 deməkdir. Mənfi. Vuraq. -2-nin kubu bizə verir -8-i. Çıxaq 9 bərabərdir. Bu ixtisar gedir 25-ə, qalır 4-də 5 mənfi ilə. Vuraq -8 çıx 9 bərabərdir. 4 ilə də 8 ixtisar getdi. Burada qaldı 2. Bu mənfi, burada -2. Elədi müsbət 10 çıxaq 9 bərabərdir 1. Cavabımız oldu 1. 22-ci sual eyni qaydayla siz yazırsınız. 23-cü sual. Keçdik 23-cü suala. 23-cü sualımız belədir. X-ə -11 verək. İfadəni hesablayaq ki, çıxaq x plus 5 bərabərdir. 2 çıxaq modulda x-ə yenə -11 versək, üstə gələk 5 bərabərdir. Bu bizə eləyir -6. Modulda olduğuna görə müsbət 6. 2 çıxaq 6 bərabərdir -4. Modulda olduğuna görə bu da müsbət 4 edir. Cavabımız oldu müsbət 4. 24-cü sual. Modulda müsbət çıxdığına görə ifadəmiz 4,2, 4,2 vur 3,2 böl 16 vur 0,7. Bu 16 ilə 3,2 ixtisar getdi. Burada qaldı 5. 0,7 ilə də 4,2 ixtisar getdi. Burada qaldı 6. 5-də 6. Bu da edir 1,2. 25-ci sualımız belədir. Bizə verilir 5 tam. Bunu hesablanır. Bu edir 5-də 27. 5-dən 5-dəki biz elədir 5-də 27. Vuraq -6-da 25. Yəni tərsinə. Çıxaq. Çıxaq bu çıx mənfi. Elədi üstə gələk. 6 tam 3'də 23. Bunu da vuraq. Sıfır tam 10'da 6. Bu bizə verir 5'də 3. 10'da 6 edir. 2 qısa gedir. Qaldı 5'də 3. Bərabərdir. 5 ilə 25 qısa getdi. Qaldı 5. 6 ilə də 27 3'ə qısa gedir. Burada qalır 2. Burada qaldı 9. Bu bizə verir 2'də 45 mənfi ilə. Üstə gələk 6'da 23 vur 5'də 3 bərabərdir. Sonra fikir versəniz 1,6 1,3 orta məxrəc getdi. Bu bizə eləyir -45'i 3'ə vuranda elədi -135 üstə gələk 23 vur 5'də 3 bərabərdir 6'da 135'dən 23 çıxanda eləyir 112 mənfi vur 5'də 3. Bu da bərabərdir. 3'dən 6 qısa get qaldı 2. Eləyir 112 bölək 10. Bu da bərabərdir -11,2. Cavabımız elədir -11,2. Eyni tip sualdır. Siz yazırsınız. Buna ait bir sual yazdıq yuxarıda. Bu da sizlikdir. 28-ci sual. Kök altı 14'ün kvadratı üstə gələk. Kök altında -11'in kvadratı. Çıx kökdə 11'in
kvadratı çıx kök altında -8-in kvadratı bərabərdir. Bu tip ifadələrdən modulda çıxır. Modulda 14. Köklə kvadrat gedir. Qalır modul 14. Modulda -11. Çıx 11. Çıx modulda -8. Bu da modulda da uşaqlar. Müsbət yerə yazmadım. Bərabərdir. 14. Müsbət 11 çıxır. Çıx 11. Çıx müsbət 8 çıxır denir. Müsbət 8. 11'ler qısa getdi. 14'dən 8 çıxanda qaldı 6. Cavabımız oldu 6. 28 A variantı. Keçdik 29-cu suala. Bizə deyir ki, -5,2 və 10,4 ədədlər arasında yerləşən tam ədədlərin cəmini tapın. -5,2 -5,2-dən kiçik, yəni böyük -5 var. Yəni -5,2 -5'in sonunda yerləşir deyinə. Ondan biz sağ tərəflərə baxırıq. Tam ədəd müsbət sağ tərəfdə olduğuna görə sağ tərəfə baxırıq deyinə. -5 -5'dən böyük -4 -3 -2 -1 0 1 2 3 4 5 6 7 8 9 10,4 ondan böyük olduğuna görə onun özünü də götürürük. Bundan bizdən cəmini soruşduğuna görə 5'dən 1'ə qədər, yəni 5'ə qədər müsbət və mənfiləri bir-birlərini götürdü. Mənfi müsbət olduğuna toplandı 0'a getdi. Bizə qaldı nə? 6, 7, 8, 9 və 10. Bunların da cəmi bizə verir 15, 15, 30, 10 da gələndə elədi 40. Cavabımız oldu 40. Eyni qayda ilə 30-cu sual siz yazırsınız. 31-ci sual. A müsbət B mənfi ədəddirsə ifadələrin hansı ən böyük olar? A müsbət B mənfi. Mənfini müsbətə böləndə düşdü mənfi. Müsbət mənfi. Bu da mənfi. Sonra belə şərt veririk. A'mız deyir müsbətdir, B'miz mənfidir. Belə bir şərt çıxır ki, A böyükdür B'dən. Bu cibimizdə. A böyük B olduğuna görə yazır ki, B A üstü gələk 3. A variantını yazsaq. A müsbət olduğuna görə müsbət elədi. Bura mənfidir. A'mız amma B'dən böyükdür. Böyük olduğuna görə böyük kiçiyi böyüyə böləndə bu kiçilir. Azalır, yəni kiçik olur. Bu da böyük kiçiyə böləndə böyük olur. B'dən çıxırıq A-nı. Bu kiçilir. B'miz mənfi, müsbət. Mənfidə müsbət çıxanda eləyir mənfi. Mənfi elədi. Müsbət mənfi. Elədi müsbət. Müsbət 3'ə böləndə müsbət. Bu elədi mənfi. İfadələrdən ən böyüyü hansıdır? Eləyir. Uşaqlar, fikir versəniz, bax ifadəmiz nədir? Müsbət olur, mənfi olur. Belədir mənfi. Bu da mənfi. Bu da mənfi. Amma bunu eləyir müsbət. Müsbətdən mənfi çıxanda eləyir müsbət. 3 müsbət olduğuna görə müsbətə bölən elədi müsbət. Deməli doğru cavabımız 31 D variantı. Yerinə qoyun hesablayırıq. Eyni qaydada 32, 10 kimi. 33. Mənfi 11'dən böyük və 2'dən kiçik neçə tam ədəd var? Mənfi 11'dən böyük. Mənfi 11'dən böyük. 2'dən kiçik neçə tam ədəd var? Mənfi 11'dən böyük. Mənfi 10. Uşaqlar, belə ədədlər yaza bilərik. Qomunal məsələ düsturunu deyim. Bunlar tapacaq uşaqlar tam ədədləri. Tam ədəddən sayını istəyəndə. Əgər interval, bax, açıq, kiçik. Sadəcə kiçik olanlarda bunlar açıq interval olur. Mənfi 11 və 2. Bu aralaqdakı tam ədədlər istəyir bizdən. Bunun üçün ikincidən çıxırıq birincini. Ondan da təzədən çıxırıq 1'i. Niyə 1'i çıxdıq? Uşaqlar, çünki özləri daxil deyil. Bunlar saymırıq. Ona görə 1'i çıxdıq. Bu bizə verir 13 çıx 1, elədi 12.
Deməli 12 dənə tam ədəd var. Əgər bunlar işarəsi, bax düstur belə yazım. A, X, B. Yəni interval kimi yazsaq, AB olarsa, bir də AB parçası olarsa, bunlar arasında tam sayı, tam ədədlərin sayı B çıx A çıx 1. Burada isə B çıxaq A üstə gələk 1. Bütün zövcəzlər daxildir. Əgər belə yarımçıq olarsa, yarım interval, burada isə B çıxaq A, sadəcə B çıxaq A olacaq. Hər ikisində də. Bu tutarı qeyd edirsiniz. Keçid növbəti suallarımıza. 34 eyni qayda düsturla hesablayırsınız. 35 2 toplamalardan birinə 10, digərinə mənfi 10 cəlb edirsə cəm necə dəyişər? Tutaq ki, A üstə gələk B-dir. Birinin üzərinə deyir 10 əlavə etsək, digərinə mənfi 10 cəlb etsək, yəni B çıxaq 13 olur da uşaqlar. Bu bizə eləyir A üstə gələk B çıxaq 3. 10 üstə, ondan 13 çıxanda eləyir mənfi 3. Demək nə olar? 3 vayd azalar cəmimiz. 36 eyni sualdır. Keçdik. 37-ci sual. Bizə deyir ki, x kiçikdir olduqda ədədlərin müqayisə edin. Uşaqlar, əgər A-mız bərabərdir x bölək 14, B-miz bərabərdir x bölək 15, C-miz bərabərdir 16 bölək x bölək 16, x-imiz mənfidir. Diqqətlə qulaq asın. Gəl birinci müsbət kimi baxaq, sonra mənfi kimi fikirləşərik. Əgər x-imiz müsbət olarsa, bax görsün hamısında x deyil, sürətlər eyni olanda, müsbət olanda necə müqayisə edirik? Məxrəci kiçik olan böyükdür. Yəni A böyükdür B-dən, o da böyükdür C-dən. Amma bizdə mənfi dediyinə görə mənfidə tərsinə olur. Mənfidə tərsinə olur. Sürət mənfi olanda uşaqlar, sürət mənfi, kəsirimiz mənfi olarsa, məxrəci kiçik olan kəsir kiçikdir. Məxrəci böyük olan kəsir kiçikdir. Yəni A-mız ən kiçik olacaq. Ən böyüyümüz nə olacaq? C. C kiçikdir B, o da kiçikdir A-dan. Yəni ən böyüyümüz C olacaq uşaqlar. Dərsini yazdım. Yeni şeydir bu. Buna bu eynidir. Qaydan deyirəm, sonra şey eləyirəm. Ən böyüyümüz C olacaq uşaqlar. Məxrəci kiçik olan ən böyüyümüz olacaq. Mənfidə. Sonra B, sonra A. Ən kiçiyimiz A olacaq. C böyükdür B-dən, o da böyükdür A-dan. Baxırıq varianta. Gəlir A variantı. Eyni qaydada 38-ci sual. Mənfi D-nə. 39-cu sual. Bu bizə verir 4,5. Bölək 0,9. Üstə gələk 3 vur 2. 4,5-i 0,9-a böləndə düşür 5. Üstünə 6 gələndə bizə verir 11-i. 40-cı sual eynidir. 41-ci sual. 8-dən mənfi 8 çıxanda bizə verdi 16. 16 16-ya böləndə 1, 1-dən 3 çıxanda mənfi 2. 42-ci sual. Bizə verir A bərabər 2,4-də 3. Bu eləyir 3-ü 4-ə böləndə uşaqlar 2,70, 0,75 düşür. Üstünə 2 gələndə eləyir 2,75. Çıxaq 0,5 bərabərdir 2,25. Bizə verdi 2,25. Bu bizə verir 2,4'də 1. Cavabımız kəs hissəsinin, ədədin kəs hissəsini tapın. Şöyle ədədin kəs hissəsi, bax tamı ayırdıq. Tam üstə gələk 0,25. Bu bizim tam hissəmizdir. Bu bizim kəs hissəmizdir. Kəs hissəmiz nə edir uşaqlar? 0,25 nə deməkdir? 4'də 1. Cavabımız oldu 4'də 1. Yəni %25 25 xısa getdi, qaldı 4'də 1. Eyni qaydadır. 43-cü özünüz yazırsınız. Keçdik 44'də. A-nın yerinə mənfi qoyanda bu eləyir müsbət 3 çıx 2 modulda 2 bərabərdir. 3 çıx 4 bərabərdir mənfi 1-ə. Yeni bu hesabladıq. 45. Ədədlərdən hansıların ədəd ortası 10'dur? Sonra ədəd orta o deməkdir ki, ədədlərin sayını tutaq ki, A1, A2,
A3 üstə gələn nöqtə AN-dən ədəd var. Bunların sayı n olduğuna görə n-ə böləndə bizə verir ədədi ortanı. Hər hansı A orta. Bu ədədlərin ortasını verir. Deyək ki, ədəd ortası 10'dur. 10 olması üçün bax 1, 2, hərəsində 3 dənə ədəd olduğuna görə 13'ə vuranda verir 30. Cəmi 30 olan ədədi tapmalıyıq. Cəmi 30 olan ədəd, bax, uşaqlar fikir versək 10, 10, 10, nədir tam hissələri 30 olduğuna görə bunun kəs hissələri də var da, tam hissələri də var. 7, 6, 4 toplandı 30'dan böyük eləyir. Eyni qaydada nədir 24, 15, 39, bu da 30'dan böyük elədi. 12, 17 toplandı eləyir 39, bu da 30'dan böyük elədi. 29, 3 dənə 32, 30'dan böyük oldu. 15, 12, 27, 2 gəldi 29, tam hissəsi elədi 29. Kəs hissəsi də bizə verir 0,2, 0,4, 0,6 elədi 1. 29 üstə 1 gəldi 30. Demək Y variantı. 14, 16 toplamda 30 bu ondan böyükdür. 46. Adəti arasında neçə tam ədəd var? -3,8-dən kiçik, yəni böyük -3 var. 54. Parçanı necə tapırdıq? İkincidən birincini çıxırdıq. Parça olduğunca üstünə 1 gəlirdik. Tam sayını tapanda. Eləyir 7, 7 üstə 1 gəndə 8. Cavabımız elə D variantı. 47-ci sual. Xeyli sualımız belədir. -4,3-dəki ədəd koordinat oxu üzərində hansı qonşu tam ədədlər arasında yerləşir? Nə deyir uşaqlar? Mənfi olanda 1 çıxırdıq. Niyə edir -5? Bir də ədədin özünü götürürük. -5, -4. Hansı ədədlər düzdür? Koordinat düz xətt üzərində 3-dən 8 vaat məsafədə yerləşir. Uşaqlar, koordinat vaxtı 3'ü götürəndə koordinat düz xəttindən 8 vaat məsafədə yerləşir. 8 buraya gələndə bizə verir 11'i. 8 3'dən 8 sonra gedəndə edir -5. -5 11 ədəddir. 8A. 9. X bərabər -47,2, Y bərabər -30,1 olduqda ifadəsinin qiymətini hesablayın. Uşaqlar, -4'ü modu doldurana görə müsbət çıxır, eləyir 47,2. Üstə gəlir 3 vur, müsbət çıxır, eləyir 30,1 bərabərdir. Eləyir 8, 8, 18, 188,8 mənfi. Bu eləyir 90,3. Bunu da çıxanda eləyir -98,5. Cavabımız elədi Y variantı. 50-ci sual. 50-ci sualımız belədir. Deyir ədədlərin artma sırasını göstərin. Gəl ədədlərimiz birinci yazaq. 3, 0, -2'də 7, -3'dan 4'də 5 və 2,4'də 6. Uşaqlar, fikir versəniz, mənfi. Ən böyümüz olur müsbət 2,6. Artma sırasında dediyinə görə birinci yazıq 2,6. Ondan sonra gəlir 0. Bu bizə verir -3,5. Bu nə deməkdir uşaqlar? Dövr nədir? 5, 5, 5, 5 sayılır. Bu necə yaza bilər? 0, 0. Bu ondan böyükdür. Deməli, müsbət olaraq bu ədəd 3,5 dövr gedir. Müsbət olaraq bu böyükdür. Amma mənfi olaraq bu kiçikdir. Bu kiçik olduğuna görə birinci yazırıq bunu. Sonra yazırıq, yəni dövrdə 5'i. Sonra yazırıq -2'də 7'ni. Sonra yazırıq -3'ü. Sonra 0, 2, 6. Bizə verir dövr olaraq -3,4'də 5. Sonra -2'də 7, -3, 0, 2,6. İlave variantıymış. Düzgün cavab. Eyni qaydada 51-ci sual siz yazırsınız. 52. Hansı iki ardıcıl tam ədəd arasında yerləşir? Şöyle 20,4. Gəl bunu belə yazaq. Bu bizə ədəd hansı iki ardıcıl tam ədəd yerləşir? 20'dən məsələn 200 təqribi 204 20 tam 20'dən nə çıxır təqribi? 20 hansı tam ədəd arasında çıxır? 16 və 25 arasında yerləşir. Uşaqlar 20,4. 16 ilə 15, 16'dan çıxır 4, 25'dən çıxır 5. Deməli tam ədəd hansıdır? 4-dən 5 arasında yerləşir. 2 ardıcıl tam ədəddən. 53-cü sualımız nədir? Vasif 6 gün ərzində hər gün məktəbə gedərkən yola səhv etdiyi zaman ölçmüş və nəticələr cədvələ yazmışdır. Həftənin günləri
6 günlük cədvəl qeyd edib. Zaman dəqiqə. Deyir ki, Vasif 6 gün ərzində məktəbə gedərkən yola orta hesabla neçə dəqiqə sərf etmişdir? Uşaqlar, nə qədər ədəd ortağı deyədikdə nə vardı? Toplayırdıq, sayına bölürdük. Neçə gün var? 6 gün. Nə adı məxrəcdə yazdıq? 6. Sürətdə yazırıq ki, günləri toplayırıq. 28 dəqiqələri. 27, 37, 25, 25. Bərabərdir 6. Toplayırıq. Təklər toplandı 8, 16, 23, 30, 35, 40. 0 yazaq 4 yadda. 2, 5, 7, 10, 12, 14, 4 yaddaydı 18. 186 bölündə bizə verir 30. Demək nə qədər? 30 dəqiqə səhv etmişdir. Eyni qaydada 54-cü sual siz yazırsınız. 55-ci sual. Bizə deyir ki, ədədlər cütündən neçəsi qarşılıqlı tərs ədədlərdir? Mənfi 16-da 7 bizə verir. Mənfi 7-də 16. Birin adı 1. Verir mənfi 4-də 1, mənfi 4. Birin adı 2. Bu bizə verir 5-də 6. Deməkdir, 10-da 12 xısa gedir 5-də 6. 6-da 5-də 5-də 6-dır. Tərsdir. Burada mənfi 1-in müsbət olduğunca bu sayılmır. Eyni qaydada bu əks ədədlərdir. Nə oldu? 1, 2, 3. Neçəsi? 3 dənəsi. 56-cı sual. 2 ədədin ədəd ortası. Bax, uşaqlar, deyək ki, 2 ədədin ədəd ortası 23,22-dir. Bu ədədlərdən biri 23,22 olursa, o bir ədəd neçədir tapın. Uşaqlar, əgər ədəd, bax, 2 dənə AB ədədidir. A üstə gələk B-nin ədəd ortası dedi 23,22-dir. A üstə gələk B bərabərdir. 2-yə vuran deyir 46,22. 44. 46,44. Ədədin birini 23,22 verirsə, yerinə qoyanda B-yə tapırıq 23,22. Eyni də uşaqlar 2-yə vurmuşuq. Deməli, eyni ədədlərmişlər, bərabər ədədlərmişlər bunlar. 57-ci sual oxşardır. Buna aid yazmışdıq bir dənə. Ədədlərdən deyir hansılar ədəd ortası 10-dur. 3-ə vurursuq. Baxın, variantlara baxın ki, hamısında 3 dənə ədəddir. Deməli, 3-ə vuranda 30. Cəmi 30 ilə ədəd tapırsınız. 58-ci sual eynidir. Buna aid bir dənə də yazmışdıq. Eyni qayda 59-cu sual, oxşar suallardır. 60-cı sual deyir, ədədlərdən hansı irrasionaldır? Uşaqlar, irrasional o deməkdir ki, məsələn, ədədlərimiz var bizim, natural. Natural daxildir Z-də, tam ədədə. Bu daxildir rasionala. Bu daxildir erə, yəni həqiqi ədədə. Bir də qıraqda var irrasional ədəd, o da daxildir erə, həqiqi ədədə. Rasional, irrasional. Bu ikisi rasionalda daxildir, amma irrasional həqiqi ədədə daxil sadəcə. Bunlarla qarşılayacağı yoxdur bu ədədlərlə. İrrasional ədədlər, yəni kökdən çıxmayan ədədlər, pi ədədi, y ədədi, bu təqribi 3,14, bu da 2,63 y ədədi. Yəni Yunan hərflərdə, uşaqlar, Yunan hərfləridir, sonsuz dövrü onluq kəsirlərdə 2,3 və s. Bunların hamısı irrasional ədədlərdir. Variantda baxırıq. Kvadrat olduğuna görə 5-in kvadratı 25, 2-yə vuranda 50. Bu rasionaldır. Yəni həqiqi ədəddir. Kökdə 20, kökdə 5, eləyir kökdə 4, kökdə 4-dən çıxır 2. Bu da rasionaldır. Bu eləyir 4-də 1, kökdə 4-də 1, o da çıxır 2-də 1, bu da rasionaldır. 20 çıxır 2, kökdə 5. Şöyle 20-ni yazırıq. 4 vur 5 kimi. 4-dən çıxır 2 kökdə 5, çıx 2 kökdə 5. Bu bizə verir 0-ı. Bu da rasionaldır. Qaldı elə D variantı. 2 kökdə 5-dən kökdə 1 çıxanda bizə qalır kökdə 5. Eyni qayda 61-ci sualdır. Tətbiq edirsiniz eyni qaydanı. Şöyle. Bax, belə xassə var da uşaqlar. Kök altında A bölək B düsturunu yazırıq kök altında A, kök altında B və tərsi də doğrudur. Eyni qaydada vurmada da ayrı-ayrı köklərdə vura bilirik. Tərsi də doğrudur. Bunları ona görə tətbiq edirsiniz. 62-ci sual eynidir. Bu edir kökdə 16. Bax, tərsinə də doğrudur uşaqlar. Belə də doğrudur, belə də doğrudur. Bu bizə verir 4-ü, rasionaldır. 9 edir, 3 eləyir, bu da rasionaldır. Bu bizə verir 3 kökdə 2-ni, 4 vur 2 kimi yazanda 3 kökdə 2. Bu bizə verir 3 kökdə 3 çıxır bundan. 3-ə vuran 9 kökdə 3. Bu bizə verdi 0-ı.
Bu da rasionaldır. Bunu da kvadrat eləndə 27. Bu da rasionaldır. Doğru cavab nə oldu? C variantı. 63-cü sual. 63-cü sualımız belədir. Deyir ki, ədədlərdən hansı rasionaldır? Rasionaldır uşaqlar, ha, rasional. Bu eləyir kökdə 8. Bu bizə verdi kökdə 36, bundan çıxır 6. Bu bizə verdi kökdə 123, 125. Uşaqlar, ayrı bax, mötərizə kubu olanda sadəcə içinin kuba yüksəldirsən. Ədəd kuba yüksəldirsən. Kökünün dərəcəsində işimiz olmur. Belədir. Bu çıxar kök eləyir. Bu eləyir kökdə 20, 15. Bax, bunlar hamısı irrasionaldır. İrrasional, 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 irrasional. 6 çıxır deyəndə sadəcə rasional B variantıdır. Bax, uşaqlar, bizə ədəd ortadan belə bir misal verib. Belə bütün məsələlər imtahana düşən uşaqlar. Belə suallar salırlar imtahanınıza. 9-un bulaşıq imtahanına salırlar. Bizə 3 dənə ədəd verib. A üstə gəlib B üstə gəlib C ədədinin ədəd ortası neçə ədəddir? 3 dənə. Bərabər 16-ya veriblər. Deyir ki, bu ədədlərə D və Y ədədlərin ədəd ortası isə 11-ə bərabər. D üstə gəlib Y bölək 2 bərabərdir 11-ə. Bu 5 ədədin ədəd ortasını istəyir bizdən. 5 ədədini 5-ə böldük. Bərabərdir. Bu necə tapırıq? Buradan bu üçüncü cəmini tapırıq. Uşaqlar. 48. 3 16-ya vurduq. Bu ikisinin də cəmi bizə verir 22-ni. Apav yerinə qoyduq. Uşaqlar. Bu üçün yerinə 48. Bu ikisinin də 22. 48 üstə gələk 22 böl 5. Bizə verir 70 bölək 5. Bu da bərabərdir 14-ə. Bu qədər. Yeni qayda 65-ci sualda siz yazırsınız. Keçdik 66-cı sual. Uşaqlar, ədədin standart şəkili belədir. Tutaq ki, A vuraq 10 üstündə n. Şəklində olan ədədlərə A bərabərdir. Buna ədədin standart şəkli deyilir. Burada A qiymətli isə n isə tərtib adlanır. Şöyle bir də A, yəni qiymətli isə daxildir, ondan kiçik, 1-ə bərabər və yaxud 1-dən böyük olmalıdır. Müsbət olmalıdır. Uşaqlar, müsbət demişəm, qiymətli isə. Amma mənfi ola bilər, fərqi yoxdur. Tam ədədlərə daxildir. Ədədin standart şəklini göstərin. Uşaqlar, fikir versəniz, 37,3 vur 10 üstü mənfi 4 veriblər. Baxın, qiymətli isə ondan böyük olduğuna görə bunu uşaqlar 10-a bölürük. Ona böləndə tam hissəsi bir vay sürtüşür. Eləyir 3,73. Ona böldüyümüzə görə ona da vururuq. Ona böldük, ona vurmalıyıq da uşaqlar. Yəni onlar ixtisar geçsin. 3,73 vur. Müsbət 1 olduğuna görə, qüvvətlər eyni olduğuna görə toplayırıq. 10 üstü mənfi 3. Bizə verir 3,73. 10 üstü mənfi 3. Y variantı. Şöyle tam üstü qüvvətdən belə xassələr də var da. Tutaq ki, A üstündə M, vur A üstündə N. Bu bizə verir M üstə gələk N. A üstündə M bölək A üstündə N. Bizə verir M çıxaq N. A üstündə M, qüvvətində N. M vuraq N deməkdir. Şöyle. Bir də belə xassə var. A bölək B üstündə M. AM B'm ayrı-ayrıdır. Bir də A vuraq B üstündə M. Bu da bərabər. A üstündə M. Vuraq B üstündə M. Vur B üstündə M. Bu üstülər yazıb oxuyursunuz. Tam üstü qüvvətlərin xassələridir. 67-ci sual. Kökdə 5 çıx 2-də 5 modulda. Üstə gələk. Kökdə 5 çıx 2 bərabərdir. Şöyle fikir versəniz, 2,25'in kvadratı eləyir 6,25. Yəni 5-dən böyük olduğuna görə bu tərsinə çıxır. 2,5 çıx kökdə 5. Üstə gələk. 2-nin kvadratı 4 elədiyinə görə 5-dən də kiçik olduğuna görə bu olduğu kimi çıxır. Müsbət olduğuna görə olduğu kimi çıxır. Arası toplama deyil, işarə dəyişmir də uşaqlar.
Mənfi müsbət 7. 2,5-dən 2 çıxanda bizə verir 0,5. Cavabımız verdi 0,5. D variantı. 68-ci sual. 68-də deyir ki, n bərabərdir A üstə gələ B, n bərabərdir B üstə gələ C, K bərabərdir A üstə gələ C ədədlərin ədəd ortası 100 olarsa, ABC ədədlərin ədəd ortasını tapın. Şolar, bizə verib ki, m üstə gələk n üstə gələk K-nın ədəd ortası 100-ə bərabərdir. Buradan m, n, k-nı tapırıq ki, m üstə gələk n üstə gələk k bərabərdir 300-ə. Bizə deyir ki, ABC-nin ədəd ortasını tapın. ABC-nin ədəd ortasını tapanda m, n, k-ların yerinə qoyanda A üstə gələk B, B üstə gələk C, A üstə gələk C bərabərdir 300-ə. Şöyle fikir versiniz hərəsindən 2-dən olduğuna görə buradan 2-ni ortaq vurub çıxardıq. ABC-ni yazsaq, bərabər 300 götürsək, buradan A üstə gələk B üstə gələk C-ni tapırıq 150. Bizdən ədəd orta dediyinə görə, burada neçə ədəd var? 1, 2, 3. 3 ədəd olduğuna görə bunların cəmini böləcək 3-ə. Bizə verəcək 50. Şöyle 69 sual yuxarıdakı bu tip suallardır. Bunu özünüz yazırsınız. 70. Yarışın 11 iştirakçısından 2 nəfər 50 xal, 4 nəfər 80 xal, 5 nəfər 100 xal toplamışdır. Bu nəticələr əsasən aşağıdakı münasibətdən hansı doğrudur? Uşaqlar, moda, median nə deməkdir? Gəlin birinci olaraq bunları başlayaq. Moda, median, ədəd ortanı bilirsiniz də, toplu sayına bölünür. Uşaqlar, moda deməkdir ki, verilən ədədlər sırasında, statistikada verilən ədədlər sırasında moda ən çox təkrarlanan ədəddir. Moda ən çox təkrarlanan ədəddir. Median isə ədədlərin ortasında artan sırayla düzürük ədədləri. Ortasını gör. Təkdirsə orta rəqəmdir. Ortadakıdır. Cütdürsə ortadakı 2 rəqəm toplayıb 2-yə bölürük. Məsələn, burada misal üstə başa salsaq bunlarda bizə verir ki, 2 nəfər 50 xal. Yəni 1-2 nəfər eləyir 50-50. 4 nəfər 80-80 80 4 nəfər. 5 nəfər isə 100. 100 və 100. 5 dənə də 100. Burada neçə ədəd var? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. 11 dənə ədəddir uşaqlar. 11 ədəddən ən çox təkrarlanan ədəd hansıdır? Bax 2 dənə 50 var, 4 dənə 80 var, 5 dənə 100 var. Deməli 100 çoxdur, 5 dənədir. Deməli bunun modası 100'dür. Modamız 100'dür. Mediamız isə sayırıq, ortadakı rəqəmi götürürük. Neçə dənə rəqəm var idi? 11 dənə. 11 olması üçün 1, 2, 3, 4, 5. 5 bu 100'dən 80 götürdüyü 6-cısını. 1, 2, 3, 4, 5. 5 de sağın. 5 sağında 5 solunda ədəd qaldı. Mediamız nə oldu? 80. Ədəd ortamız nədir uşaqlar? Ədəd ortamızda toplu sayına bölüb də. 2 dənə 50 eləyir 100. 5 dənə 80 elədi 400. 4 dənə 80, 4 dənə 80 elədi 320. 5 dənə 100 elədi 500. Bölək 11'ə. Bu bizə verdi 600, 920. 11'ə böləndə bizə verir 80 tam 92 içində 11, 8 dəfə. 40 içində 11, 4 dəfə. 40 içində 11, 3 dəfə. 83 tam 11'də 7. Ədəd ortamızda uşaqlar 83 tam 17 elədi. Bugün buna yazaq. Moda, median, ədəd ortamızda 83 tam 11'də 7. Ədədləri ən böyüyünə yazanda, ən böyük müqayisə edəndə median kiçikdir ədədi orta, o da kiçikdir modadan.
Variantlara baxırıq. Median kiçikdir, ədəd orta, o da kiçikdir, moda. Y variantı. 71-ci sual. Deyir ki, ədədin tam hissəsini tapın. Bu eləyədə 2 tam %75, üstə gələ 0,5. Toplamda bizə verir 3 tam %25. Ədədin tam hissəsi nədir? 3. 70-ci sual oxşar sualdır. Yenə yazaq. 4-ün kvadratı 16. 16 17-dən kiçik olduğuna görə bunu tərsinə çıxardırıq. 4 17 çıxart 4. Üstə gələk. Üstə gələ oldu. 25. 25 17-dən bölünəcək. Bu olduğu kimi çıxır. 5 çıxart kökdə 17. 17-lər ixtisar getdi. Mənfi 4 üstə 5 gəndə elədi. Müsbət 1. Keçdik 70-ci sual. 70-ci sual eynidir. Siz yazırsınız. 74. Ədədlərdən hansı irrasionaldır? İrrasional olduğuna görə bu verir 18. Bu rasional. 4-də 4 çıxır, 2 çıxır. Bu rasional. 4-də 1 edir, 2-də 1 çıxır. Bu da rasional. Bu elədi 2 kökdə 2. Çıxanda elədi 0. Bu da rasional. Geridə qaldı bu. Elir 3 kökdə 3. Kökdə 3 belədir. 2 kökdə 3 də belə. Toplamda elədi 2 kökdə 3. Deməli, irrasional budur. Y variantı. 75-ci sual. İrrasional deməkdir ki, kökdən tam ədəd çıxmasın. Məsələn, kvadrat ədədlər var. 1-in kvadratı 1, 2-nin kvadratı 4, 3-ün kvadratı 9. Onlar tam çıxır. 75. A bərabər 2 tam 4-də 1, 0,5-dən kəs hissəsini tapın. Bu eləyir 2 tam %25, üstə gələk 0,5. Toplamda elədi 2 tam %75. Ədədin tam hissəsi 2, kəs hissəsi bölgüdən sonra eləyir 0,75. 0,75 eləyir %75. 25-ə ixtisar getdi. Qaldı 4-də 3. 4-də 3. C variantı. 76-cı sual eynidir. Özünüz yazırsınız. 3,5-in kvadrat eləyir 12,25. Kök bu 11-dən bir olduğuna görə bu tərsinə çıxır. Eləyir 3,5 çıx kökdə 11. Üstə gələk 9 olduğuna görə 11-dən kiçik olduğuna görə bu da müsbət 7-nə görə olduğu kimi çıxır. 11-lər ixtisar getdi. 3,5-dən 3 çıxanda eləyir 0,5. 77. Ədədlərdən hansı rasionaldır? Oxşardır. Bunu özünüz yazırsınız. Buna ait bir dənə də misal yazmışdıq. Bunu hesablayırsınız. Mənfi D-nin mod olduğuna görə müsbət kimi çıxardıb 12-yə vurub 14-də vurub sonra çıxırsınız. 79-cu sualımız belədir. Deyir, qarşılıqlı tərs ədədlər düzünü göstərin. Qarşılıqlı tərs ədədlər dedikdə uşaqlar. Bu bizə verir 2 tam 9-da 1. 4-də 9-da 10-cu 9-da 1 deməkdir. Bu eləyir 10-da 9. Bu eləyir 9-da 19. Bu eləyir 10-da 9. Bu tərs ədəd deyil. Ümumiyyətcə qarşılıqlı deyil. Bu bizə verir 10-da 26. İxtisar gedir 5-də 13. Bu eləyir 13-də 18. Bu da deyil. 9-da 3. 10-da 3. Bu bizə eləyir 3 tam 3-də 1. Eləyir 3-də 10. Deməli, doğru cavabımız C variantı. Bunlar fərqlidir. Bu eləyir 9-da 2. Bu eləyir, bu da fərqlidir. 80-ci sual. 80-ci sualımız bizə belə deyir ki, 83-cü sualımız 80-ci sualımız deyir ki, AB tam ədədlərdir. B kiçikdir A-dan, o da kiçikdir mənfi 11-dən. A üstə gələk B-nin cəminin ən böyük qiymətini tapın. Şolar, ən böyük dediyinə görə, diqqətlə qulaq assaz, ən böyük qiymət dediyinə görə, elə bax uşaqlar, buradan biz yaxın verməliyik də. Yaxın verəndə bizə verir mənfi 10. Şolar, mənfi 10 verəndə mənfi 11-dən böyük edir. Amma 12 mənfi 13 verəndə kiçik edir. Bunun toplamda bizə verir mənfi 25. Məsələn, 14, 15 də verə bilərik. Mənfi 14, mənfi 15 edir. Mənfi 29 və yaxud mənfi 32, 15, 16, 31. Şöyle belə verə bilərik. Artıq böyük rəqəmlər verə bilərik. Amma bizdə nə soçur? Ən böyük. Şöyle mənfidə nə qədər böyüksə ədəd o qədər kiçilir. Ən yaxın verməliyik ki, o ən böyük olsun. 12, 13 verdik, elə də mənfi 25. Cavabımız edir mənfi 25. Amma ən kiçik deyə bilməz, çünki ən kiçik sonsuza qədər deyə bilərik də uşaqlar. İstənilən ədəd verə bilərik. Sonsuz da uşaqlar ədədlərimiz. 81-ci sual. Deyək 4 uşağın cəmi 50 yaşı var. 3 il bundan əvvəl onların yaşına cəmi neçə olub?
4 uşağın cəmi. 4 dənə uşaq var. Tutaq ki, A, B, C və D adlarında 4 dənə uşağın cəmi bizə verir 50. Deyir 3 il bundan əvvəl yəni keçmiş. Keçmiş dediyinə görə 3 il çıxırıq. Tək 3 il çıxmır uşaqlar. Hərəsindən 3 yaş azalır deyinə uşaqlar. Hərəsindən 3 yaş azaldırıq. Bizə eləyir. Üstə getdi. Bu bizə verdi 3 azanda eləyir 3-də 4 12 12 bərabərdir 50. Bunu da tapanda bizə verir 50-dən 12 çıxanda elədi 38. Cavabımız elədi 38. Azaldırıq uşaqlar. İndiki yaşların cəmi 50-dirsə 3 il bundan qabaq demək hər ikisi 3 il azalıb deyənə eləyir 12 yaş. 50-dən 12 çıxdıq 38. 80-ci sual belədir. M ədədinin tərtibi 18-ə bərabər olarsa M vur 10 üstü mənfi 5 ədədinin tərtibini tapın. Uşaqlar, tərtib nə demişdik bayaqlar düsturda? Tərtib deyir ki, N-ə tərtib deyilir. M-in tərtibi 18-dirsə, əlavə bir dənə, yəni 10 üstü 18 deməkdir də tərtib. Vuraq 10 üstü mənfi 5. Bunu vuranda toplayırıq. Eləyir 10 üstündə 13. 18-in üstündə mənfi 5 gələndə eləyir 13. Cavabımız elədi 13. 82-ci sual. 83-cü sualımız belədir. A bərabərdir 3,2 vur 10 üstü 9. B bərabərdir 5 vur 10 üstü mənfi 7 ədədlərin hasilinin tərtibini tapın. A vuraq B-nin tərtibini soruşur. 3,2 vur 10 üstü 9 vur 5 vur 10 üstü mənfi 7. Şolar, bunun qiymətli hissələrini 1 vururuq mötəzədə. Vuraq 5, vuraq 10 üstü 9 vur 10 üstü mənfi 7. Tərtiblərini də 1 vururuq. Bu bizə verir 16 vur 10 üstündə 9-un üstü 7 mənfi 7 gəndə eləyir 2. Şolar 16 ondan böyük olduğuna görə bunu 10-a böləndə eləyir 1,6. Bunu da 10-a vuranda elədi 10-un kubu. Şolar qiymətli hissəni 10-a bölsün. Qiymətli hissə nəyə bölsünsə tərtibi isə 10-a vurmalıyıq. Bu bizə verir. Bizə nə soruşur? Hasilinin tərtibini tapın. Niyə tapdıq? 3. 84. M ədədinin standart şəkildə yazılışında tərtib 7 olarsa, M ədədinin standart şəklində yazılışında tərtib 7 olarsa, yəni 0,001 vur 10 üstündə 7 bərabərdir. Şöyle bu 0, yəni birdən kiçik olduğuna görə bunu 1'ə gətirir. Bunu 1'ə gətirmək üçün nə varmalıyıq? Hər tərəfini nə varmalıyıq? Minə vurmalıyıq. Minə vurursa deməli minə də bölməliyik. Minə vuranda 1. Şöyle bunu vurdu deyil. Deməli 17-ni onun kubuna bölməliyik. Bu da çıxır. Böləndə çıxır da qüvvətlərini çıxırıq. Eləyir 10 üstü 4. Tərtib nədir? 4. 85-ci sual. 11 kiçik mod x kiçik 18 bərabərsi neçə tam əli var? Uşaqlar, 11 ilə 18 müsbət olduğuna görə x-ə mənfi verə bilmirik. Bərabərsi neçə tam əli var? Bərabərsi neçə tam taşılar? Burada tam dediyinə görə, burada əgər ifadəmiz belə olsaydı, x-ə mənfi verə bilmirik. Amma modul olduğuna görə buna tam verə bilirik. Bu necə tapırdıq tamını? Məsələn 11 18 arasında tam ədədləri necə tapırdıq? 18-dən 11 çıxırdıq, təzədən 1 çıxırdıq. Elədi 6. 6 tapdığımız müsbət alıdır. Bunlar mənfi alı da var deyənə. 6-nı vururuq 2-yə, elədi 12. Niyə mən 2-yə vurdu uşaqlar? Çünki bu tapdığımız ədədlər bunlardır. 12, 13, 14, 15, 16 və 17 ədədlərdir. Bundan axı mənfilər də var. Mənfi olduğuna görə x modunda olduğuna görə müsbət çıxır. Onun üçün mənfilərini də götürdük. Yəni 12. 86-cı sualımız belədir. Modunda olduğuna görə müsbət çıxır. Üstə gələk. Tək dərəcə olduğuna görə eləyir mənfi 1. Mənfi 1 eləyəndə müsbət olur mənfi. Üstə gələk belə yazacaq. Mənfi 1 vurma olduğuna görə vuraq. Modulda müsbət 2 çıxır. 2-dən də 2 çıxanda elədi 0. Vuraq 0. Eləyir 6. Üstə gələk 0. Bu da bərabərdir 6-ya. Bunun cavabımız elədi 6. 87-ci sual.
1 çiçəkli x, o da çiçəkli 4-dən. Modulda x üstə girək x çıx 1, üstə girək 2 vur x çıx 4 bərabərdir. Şöyle fikir versəniz, bu modulda olduğuna görə bu olduğu kimi çıxır. Üstə girək. Birdən böyük dediyinə görə uşaqlar, birdən böyük x birdən böyük deyəni bir tam nə qədər götürsək, bu bizə verir müsbəti. Bu olduğu kimi çıxır. Üstə girək 2 vuraq. Uşaqlar fikir versəniz, burada nədir? 4-dən kiçik dediyinə görə buradan 4 çıxır. Yəni 3 tam nə qədər götürsək ən böyük 3,9 götürsək, bu bizə verir mənfi. Mənfi verdiyinə görə bu tərsinə çıxır. 4 çıxar x. Elədik 2x çıx 1 toplayırıq. Üstə girək. 2 4-ə vuranda 8, 2 x-ə vuranda çıxaq 2x, mənfi 2x. Müsbət mənfi x-ə getdi. Mənfi 1 müsbət 8 elədi 7. Cavabımız elədi 7. Başqa soru var? Yox. Bu qədər. Sağ olun, salamat qalın. Kanalıma abunə olmağı, bəyənməyi unutmayın. Onlayn dərsimizə qoşulmaq üçün 099 314 03 12 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun.